Reklamlar Eşriyatı, 2. Sınıf Mentik, Beyin Gimnastikası kitabı, sayfa 47, sual 11. Bu sualımız şifreler bölmesine aiddir. Həmişə olduğu kimi biz yenə də verilənlərə sütunlar üzrə çəkdiyim oxun istiqamətində baxmalıyıq. Bizdən tələb olunan isə 2 və 7 ədədlərinin qarşılığının hərflərlə müəyyən edilməsidir. Bunun üçün əvvəlcə hərflərin olduğu sütuna baxırıq. Birinci sütun üzrə eyni olan ədəd 7 ədədidir və buna müvafiq olaraq hərflərin olduğu hissədə də birinci sütunda 2 ədəd eyni hərfi F hərfini işarə edirik. Yəni 7 ədədinin qarşılığı F hərfidir. 7 ədəd ikinci yerdə olduğu üçün F hərfini bu ədədin üzərinə yazırıq. Artıq biz bir hərfi müəyyən etməklə iki bəndi doğru bəndlər sırasından çıxardıq. Çünki A bəndində ikinci yerdə Y hərfi durur, C bəndində ikinci yerdə yenə də Y hərfi durur. Deməli, hər iki bənd yanlışdır. Bizim doğru bəndimiz yalnız B bəndi qaldı, amma biz B bəndini doğru bənd kimi işarələməzdən öncə bu bəndin doğruluğunu yoxlamalıyıq. F hərfinin doğru olduğunu tapdıq. Bəs birinci hərfimiz. Birinci hərfi tapmaq üçün birinci hərf gördüyümüz kimi H hərfidir. Deməli, iki ədədinin qarşılığı H ədədi olmalı, H hərfi olmalıdır. Birinci sütunda gördüyümüz kimi iki ədədi işlənib və başqa heç bir yerdə iki ədədi yoxdur. Deməli, elə bir hərf tapmalıyıq ki, bu yalnız birinci sütunda işlənsin və başqa heç bir yerdə olmasın. Biz birinci sütunda 2 ədəd F hərfini ixtisar etmişdik, geriyə H və R hərfləri qaldı. R hərfi doğru hərf ola bilməz, çünki R hərfindən ikinci sütunda da var. Bizə elə bir hərf lazımdır ki, yalnız birinci sütunda olsun. Bu H hərfidir. Gördüyümüz kimi H hərfi yalnız birinci sütunda var, digər heç bir yerdə yoxdur. Deməli, 2 ədədinin qarşılığı H hərfidir. Gördüyümüz kimi B bəndində bu uyğunluq da gözlənilir. Deməli, doğru cavab elə B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.